1 may tarixindən etibarən Asan Login sistemində qeydiyyat qaydaları dəyişir. Bugünə dək saytda həm mobil nömrə ilə qeydiyyat, həm də video qeydiyyat mövcud idi. Qeyd olunan tarixdən etibarən isə mobil nömrə ilə qeydiyyat ləğv ediləcək. Və sistemdə yeni qeydiyyat hansı formada olacaq? Milli Azxəzər TV-yə istinadən xəbər verir ki, may ayının 1-dən etibarən MİGÖV portalında Asan Login sistemində mobil nömrə ilə qeydiyyat imkanı dayandırılacaq. Sistemdə qeydiyyat yalnız video qeydiyyat vasitəsilə aparılacaq. Elektron Hökumətin İnkişafı Mərkəzi Rəqəmsal Kommunikasiyalar Şöbəsinin rəhbəri Xəyalə Fətullayeva Xəzər xəbərə bildirib ki, video qeydiyyat sistemi bugünə qədər sınanıb və uğurlu nəticə əldə edilib. Qurumun rəsmisi bildirib ki, video qeydiyyat prosesi 20 saniyəyə yekunlaşır. Bu isə vətəndaşın qeydiyyat prosedurunu asanlaşdırmaqla yanaşı, həm də xidmətdən daha tez istifadə etməsinə şərait yaradır. Qeyd edək ki, MİGÖV portalı qabaqlayıcı hökumət konsepti əsasında vətəndaş, dövlət və biznes qurumlarını vahid platformada birləşdirən elektron xidmətlərin göstərildiyi sistemdir. Onlayn qaydada vətəndaşlar heç bir xidmət məntəqəsinə müraciət etmədən birbaşa internet üzərindən müraciət edərək qeydiyyatını tamamlaya bilirlər. Sistemdə qeydiyyat iki formada həyata keçirilir: mobil nömrə və video qeydiyyat. Yeni qayda ilə artıq mobil nömrə ilə qeydiyyat prosesi dayandırılır.